Salam dəyərli izləyicilər. İndi isə sizə 2 noyabr tarixində OTK tərəfindən keçirilmiş 9-cu sinif buraxılış sınaq imtahanının riyaziyyat suallarının izahını verəcəm. Kanala abunə olmağı, videoları bəyənməyi və şərh yazmağı unutmayın. Başlayaq ilk sualdan. ABC üçbucağında AD, CD və BD bərabərdir. CBD bucağı verib 25 dərəcə. Bura 25 dərəcə verib. Bizdən soruşur BAC bucağı neçədir? BAC, yəni bu bucağı soruşur X. Baxırıq, ABD bərabər yanlı üçbucaqdır. Bura X isə burada X. Sonra BDC də bərabər yanlıdır. Bura 25 isə burada 25. Yəni böyük üçbucaqdan artıq görürük ki, A bucağı, B bucağı, C bucağı artıq bilinir. Biri X-dir. Biri X plus 25'dir. Digəri də 25'dir. Üçbucağın daxili bucaqların cəmi 180'dir. Bərabər 180'ə. Buradan alınır 2x bərabər olacaq 130'a. X də bərabər olacaq neçə? 65 dərəcə. Yəni doğru cavabımız burada 65 dərəcəyə bərabərdir. Yəni cavabımız C variantı. Növbəti 32-ci sual. İfadəsini vurğulara ayırın. Baxırıq ki, A üstəyin ortaqdır. A üstəyini çıxartsaq, qalır A kvadrat, çıx 81. Bu da bərabərdir. A üstəyin vurulsun A kvadrat, çıx 81 yazırıq 9'un kvadratı. Bu da bərabərdir. A üstəyin vurulsun A çıx 9, A üstəyin 9. Yəni cavabımız A üstəyin vurulsun A çıx 9, A plus 9. Yəni doğru cavabımız B variantı. Növbəti sualımız 33-cü sual. D tənasibdən x tapın. Kənar hədlərin hasili, yəni kənar hədlər dediyi x plus 2 ilə 9 kənar hədlərdir. Kənar hədlərin hasili 9 vurulsun x plus 2 bərabərdir orta hədlərin hasili 12 vurulsun 4x çıx 5'ə. 9x üstə gəl 18 bərabərdir. Buradan alınır neçə? 48x çıxılsın 60. Buradan nə alınır? Buradan alınır ki 48x çıx 9x bərabər olacaq 18 plus 60'a. 39x bərabərdir 78'ə. X alınır 2. Yəni doğru cavabımız burada B variantı 2'yə bərabərdir. 34. A plus B 8 olarsa A kvadrat plus 2AB plus B kvadrat plus 1 ifadəsinin qiyməti tapın. Verilən bu ifadə bizə verir 2 ifadə cəminin kvadratı. Yəni bizə verir A plus B'nin kvadratı plus 1. A plus B 8 olduğu üçün 8'in kvadratı plus 1 nəticə olacaq 65. Yəni doğru cavab burada A variantında verilib. 35-ci sual. A B'yə paralel, o da C'yə paralel və D kəsəndir. Alfa üstə gəlir 2 beta plus 3 gamma bucağının dərəcə ölçüsünü tapın. Burada nəyə baxırıq? Burada baxırıq ki, alfa ilə bu bucaq nədir? Qonşu bucaqlardır da. Alfa ilə buradakı bucaq qonşu bucaqdır. Eyni zamanda alfa ilə beta da uyğun bucaqlardır. Yəni alfa betaya bərabərdir. Ona görə burada alınacaq nə? 3 alfa plus 3 gamma. Alfa ilə gamma qonşu bucaqlar olduğu üçün cəmləri 180'dir. Yəni 3'ü mütərizə xaricdən çıxarsam alfa plus gamma. Alfa ilə gammanın cəmi 180 olduğu üçün 180'də 3'ə vuranda olacaq 540 dərəcə. Yəni doğru cavabımız burada 540 dərəcəyə bərabərdir. Keçək növbəti suala. 36-cı sual. OC şüası AOB bucağının tənböləni. OC şüası AOB bucağının tənböləni. Yəni bu bucaqla bu bucaq bərabərdir. OD şüası isə AOC bucağının tənbölənidir. Bu bucaqla da bu bucaq bərabərdir. İndi baxaq. Mən bura x desəm, burada x-dir. Deməli, buradan çıxır ki, bu böyük hissə olacaq 2x. Çünki bura 2x-dir. İndi bucaq AOB. Bucaq AOB yəni 4x-dir. 4x-i bizə verir 140 dərəcə. X olacaq neçə? 35 dərəcə. X tapdıq 35 dərəcə. Bizdən soruşur COD, yəni X-i soruşur. COD, yəni buranı soruşur. X-i soruşur, o da 35 dərəcə. Doğru cavab B variantı. 37-ci sual. A həqiqi ədəd üçün A kub 2 olarsa, A üstə 6 üstə
6 ifadəsinin qiyməti tapın. A üstü 6'nı yazıram. A kubunun kvadratı plus 6. A kub 2'dir. 2'nin kvadratı plus 6. 4 plus 6 nəticə olacaq 10. Yəni doğru cavabımız burada A variantı 10'a bərabərdir. 38-ci sual. Modul A A-ya bərabərdir və modul B də mənfi B-yə bərabərdir. İfadələrin hansıları və ya hansı mənfi ola bilməz? Modul A A-ya bərabərsə deməli A-mız nədir? Mənfi deyil də. Modul B mənfiyə bərabərsə deməli B-miz kiçik bərabər 0 olmalıdır. İndi baxaq, deyir hansıları mənfi ola bilməz? Birincisi mənfi ola bilməz. B kvadrat deyə mənfi itəcək. B-nin əmsalı burada mənfi 2-dir, müsbətə çevirəcək. O da müsbət, bu da mənfi ola bilməz. Üçüncüsü artıq mənfidir. Deməli 1 ilə 2 mənfi ola bilməz. Doğru cavabımız A variantı. Üçüncüsü isə nədir burada? Mənfiyə bərabərdir. 39-cu sual. 45% 90 olan ədədin 30%-ni tapın. Yəni 45% 90 verib 30%-ni soruşur. 30% də x. Baxın, elə bil ki 2-yə vurub. Bunu da 2-yə vursaq nə olacaq? Doğru cavab olacaq 60. Yəni 30% 60 olacaq. 40-cı sual. 2A üstəgəl 3B-ni 14 verib 4A kvadrat plus 9B kvadratı 100 verib AB hasını soruşur. Biz verilən bu ifadəni yaza bilərik. 2A üstəgəl 3B'nin kvadratı yazsaq əgər, bunun altında 4A kvadrat var, 9B kvadrat var, bir də hasillərin 2 misli var. Yəni çıx hasillərin 2 misli yazmalıyım, doğru alansın. Hasillərin 2 misli deyil, bizə verir 12AB. Bərabər 100 100'ə. İndi 2A plus 3B 14'dür. Yazaq 14'ün kvadratı çıx 12AB bərabər 100'ə. 196 çıx 100 bərabər 12AB-yə. Buradan alınır ki 12AB bərabər 96'ya. Deməli AB neçə olacaq? AB olacaq 8. Yəni AB hasili olur 8. Doğru cavab C variantı. 41-ci sual. AB 2 rəqəmli ədəd üçün AB bərabər 2A plus 5 olarsa B bölə nisbətini soruşur. AB nə deməkdir? 2 rəqəmli ədəd. 10A plus B bərabərdir 2A plus 5B. 2A'nı sola keçirsəm 8A, B'ni sağa keçirsəm 4B'yə bərabər olacaq. Deməli B bərabərdir burada 2A'ya. B 2A. Gətirib buraya yerinə yazsaq 2A'nın A'ya nisbəti cavab olacaq 2. Yəni nisbət olacaq 2. Doğru cavab B variantı. 42-ci sual. İfadəsinin qiymətini tapın. Əvvəlcə məxrəcə baxırıq. 2 çıxılsın. 0,3 o 3'də 1 deməkdir. 2 çıx 3'də 1. Bu bizə verir. 2'ni yazıram 3'də 6, çıx 3'də 1, 3'də 5. Sonra 2'ni bölməliyəm 3'də 5'ə. 2 vurulsun 5'də 3. Bu da 1,2. Yəni 5'də 3, 0,6 deməkdir. 2 vuranı 1,2. 2'dən də 1,2 çıxsa, nəticə olacaq 0,8. Yəni doğru cavab burada C variantına bərabərdir. 0,8. Növbəti sualımız ifadəsinin qiymətini hesablayın. 9 üstü 9'a oxşayır. 9 üstü 9 vur 8'in kubu vur 16 üstü 4 bölünsün 32 üstü 4 vur 27 üstü 6'ya oxşayır. Bunun baxım yenə bir dəm səhv olar. Deməli 43-cü sual. Səhv getməsin. 43. 9 üstü 9, 8'in kubu 16 üstü 4, 32 üstü 4, 27 üstü 6. Bəli. 9 üstü 9. 9 3'ün kvadratıdır. Olacaq 3 üstü 18. 8'in kubu. 8 2'nin kubudur. Onun da kubu 2 üstü 9 olacaq. 16 2 üstü 4. Onun da üstü 4. 2 üstü 16 olacaq. 32 2 üstü 5'dir. Onun da 4-cü qüvvət 2 üstü 20 olacaq. 27 3'ün kubudur. Onun da qüvvəti 6 olduğu üçün 3 üstü 18. Baxırıq 3 üstü 18'lər ixtisar gedir. Və sürətdə qalır 2 üstü 25 bölü 2 üstü 20. Bu da edir 2 üstü 5. Yəni 32 olacaq cavab. 2 üstü 5 32 edir. Doğru cavabımız Y variantı. 2 üstü 5. 44-cü sual. A və B çoxları verilib. Deyir ki A çıx B fərqli element sayəsindən B çıx A fərqli element sayəsini soruşur. Yəni cəmi tapmalıyıq. 3 ortaqdır, 4 ortaqdır,
5 ortaqdır. A çıx B o deməkdir ki, yalnız A-ya daxil olsun. Yalnız A-ya daxil olan 2 element var. 2 buradır. Yalnız B-yə daxil olanda 2 element var. Altına 7. 2 də bura. Yəni doğru cavab olacaq C variantı. Yəni 4 dənə element olacaq toplam. 45-ci sual. Katetləri 5 və 12 nisbətində olan düzbucaqlı üçbucağın perimetri 90 olarsa, bu üçbucağın hipotenuzunu tapın. Düzbucaqlı üçbucaq katetləri bizə verib, katetləri 5-12 nisbətində. Yəni biri 5K'dır, biri 12K'dır. 5-12 Pifaqor ədədləri 5-12 13'dür. Burada olacaq 13K. Bunların cəmi, bunları toplasaq bizə verəcək 30K. 30K 90'dırsa K olacaq 3. Bizdən hipotenuz soruşur. Hipotenuz da 13K'dır. 13'də 3'ə vuranda 39. Yəni doğru cavabımız burada olacaq B variantı 39'a bərabər. 46-cı sual. 0.5'dən böyük və məxrəci 16 olan 0.5'dən. 0.5 nə demək? 2'də 1. 2'də 1'dən böyük olmalıdır və məxrəc 16 olan ixtisar olunmayan düzün kəsrlərin cəmi. Düzün kəsrlərin cəmi. İndi buna baxaq. Deməli, x 16'dan kiçik olmalıdır. Bu birinci şərtimiz. 2'də 1'də yazıram 16'da 8 və 16'da x-dən kiçik olmalıdır. Deməli, x-imiz nə ola bilər? Düzün kəsrlərin ümumiyyətlə cəmi soruşduğu üçün ixtisar olmayan düzün kəsrlərin cəmi 16'da 9'dur. 16'da 10 ixtisar yiyəcək. 16'da 11'dir. 16'da 13'tür. Bir də 16'da 15'tir. Bizdən bunların cəmini soruşur. İndi baxaq. 16'da 9, 15, 24, 11, 13, 24, 16'da 48 və nəticə alınır 3. Yəni doğru cavab burada 3'ə bərabərdir. 47. Bərabər tərəfli üçbucağın təpə nöqtəsindən medianların kəsişmə nöqtəsinə qədər məsafə 6/3 olarsa, bu üçbucağın tərəfini tapın. İndi bərabər tərəfli üçbucaq deyir. Deməli, bərabər tərəfli üçbucaqda təpədən çəkilmiş hündürlük, median təmbilən eynidir. Yəni bir təpədən çəkilmiş hündürlük, median təmbilən eynidir. Və biz bilirik ki, medianlar təpədən başlayaraq medianların kəsişmə nöqtəsində, yəni ağırlıq mərkəzində 2'nin 1'ə nisbətində bölünür. Yəni bura K'dırsa, bura olur 2K. İndi deyək ki, təpə nöqtəsində medianların kəsişmə nöqtəsinə qədər məsafə. Buranı verib 6/3. 2K 6/3 isə K'mız olacaq neçə? 3/3. K 3. Deməli, burada olacaq 3/3. Deməli, hündürlük H bərabər olacaq 9/3'ə. Bərabərli üçbucaq olduğu üçün bura 60 dərəcədir. Burada 30 dərəcədir. 60'ın qarşısı hündürlükdür 9/3. 30'un qarşısını tapmaq üçün 60'ın qarşısını kök3'ə bölmək lazımdır. Yəni bura olacaq 9. 30'un qarşısı 9'sa 90'ın qarşısı tərəf olacaq. Yəni 18. Yəni doğru cavabımız burada 18'ə bərabərdir. Növbəti 48-ci sual. X-in dərəcə ölçüsünü tapın deyir. Burada nəyə baxırıq? Baxın, burada bir xətt çəksəm, paralel xətt A və B-yə 70'dən buradakı bu bucaq daxili çarpaz olacaq. Burada 70. 100 olduğu üçün aşağı hissəsinə qalacaq 30. Bura 30'dursa 30'dan da bu x çarpazı. Deməli, x-imiz 30'dur. X 30. Yəni doğru cavab burada 30 dərəcədir. Yəni çıxarışı belədir. Həlli yolu da belədir. Yəni əzbər yolu. Yəni həmişə bu tip suallarda x ilə 70'in cəmi 100'ü verəcək. Yəni sol tərəfə baxan bucaqların cəmi sağ tərəfə baxan bucaqların cəminə bərabərdir. 49-cu sual. Diaqrama əsasən n plus k3 vur n çıx p kvadrat çıxartısının dərəcəsini tapın. Baxaq. M-in dərəcəsi 8'dir. Baxın, dərəcə yuxarı. M-in dərəcəsi 8. M-in yerə x8 yazıram. Üstəgəl. K. K-nın dərəcəsi 4'dür. K kub olduğu üçün x-dir 4 olmalıdır normalde. Amma K kubda axı. Olacaq 12. Vurulsun n çıx p. N-in dərəcəsi 10'dur. X-də 10 yazıram. Qısa da yazıram bunları. X-də 10. P. P-in dərəcəsi 6. X-də 6. Bunda kvadratı. İndi burada ən yüksək neçədir? 12. Onu götürəcəyik. X-də 12. Vurulsun. Burada da ən yüksəyi 10'dur. X-də 10. Onda kvadratı var.
Olacaq x üstü 12 vurulsun x üstü 20, x üstü 32. Yəni dərəcə olacaq burada 32'ye bərabər. Doğru cavabımız 32'dir burada. Növbəti sualımız 50-ci sual. A-nın 3'ə nisbəti bərabərdir B-nin 5'ə nisbəti olarsa və A plus B 32 olarsa B çıxar fərqini tapın. Baxın, nisbətləri verib. Deməli A 3K'dır, B də 5K'dır da. Bunların cəmi 8K edir. 8K'nı verib 32. Deməli K neçədir? K 4'dür. B çıxar fərqi. B çıxar, baxın, çıxanda nə olacaq? 2K. K 4 olduğu üçün cavab olacaq 2 vur 4, 8. Yəni doğru cavabımız burada 8'ə bərabərdir. 51-ci sual. 5 ədədinin tərsi ilə əksinin fərqi. Tərsi ilə tərsi çıxsın əksi. Mənfi 5. 5'də 1 plus 5. 5'də 1 də 0,2 deməkdir. 0,2 plus 5. Nəticə olacaq 5,2. Yəni doğru cavab burada 5,2'ye bərabərdir. 52-ci sual. ABC bərabər yanlı düzbucaqlı üçbucağında ACB 90 dərəcədir. BD tən böləndir. CD'ni verib 8. 8. Və bizdən soruşur AD'nin uzunluğunu tapın deyir. İndi CD tən böləndir. Yəni bu bucaqla bu bucağı bərabər verir. Bərabər verir. İndi mən bura x desəm, bura olacaq x plus 8. Bərabər yanlıdır axı. Bərabər yanlı düzbucaqlı üçbucaq. Və bu hipotenuzda olacaq x plus 8 köşdə 2 misli olacaq. Köşdə 2 misli. AD'nin uzunluğunu soruşur. İndi burada biz artıq bilirik ki, necə yazacaq bunları? Təməlin xassəsini yazsaq, x plus 8 köşdə 2 misli bölünsün x-ə bərabər x plus 8'in 8'ə nisbəti. Bunlar ixtisar gedəcək. X bərabər olacaq 8 köşdə 2. X 8 köşdə 2'dir. Çox maraqlı bir sual gəldi. Ümid edirəm ki, savunma səhv eləmədim və ABC deyir A, BC bərabər yanlı düzbucaqlı üçbucaqdır. Bəli, katetlər bərabərdir. ACB 90 dərəcədir. BD də tən böləndir. CD-ni 8 verib. AD mən x verdim. Deməli AC katet olur x plus 8. BC katda x plus 8'dir. Hipotenuzun köşdə 2 mislidir. Sonra təməlin xassəsini yazırıq. Onu da yazmışıq. Və problem yox. Deməli burada x alındı 8 köşdə 2. X'i tapdıq. İndi gətirib yerinə yazsaq, AD-ni soruşur bizdən. AD-ni soruşur. AD-ni uzunluğunu soruşur. Birbaşa cavab tapmışıq. Yəni cavabımız 8 köşdə 2'ye bərabərdir. Mən BD-yə fikir verirəm burada. Bu qədər qəribə alınmayacaq. Bəli, AD-nin soruşduğu üçün cavabımız 8 köşdə 2'ye bərabərdir. 53-cü sual. Boş olmayan A və B çoxları üçün A-nın element, A ilə B-nin kəsişməsi element sayəsinin 3'ə nisbəti bərabərdir. B çıxar fərqinin. Burada ən rahat yol nədir burada? Burada. Bunlara bir dənə K desəm, o nisbətlər K desəm, deməli A, B. Baxın, nisbətlər K demişəm. A ilə B-nin kəsişməsi element sayəsinin 3'ə nisbəti K-sə, demək kəsişmə olacaq 3K. B çıxar fərqinin 8'ə nisbəti K-dırsa, B çıxar fərqi olacaq 8K. A çıx B fərqi də görünür K-dır. Yəni məxrəc 1 olsun, K-ya bərabərdir. Birləşmə bunların cəmidir. Bunların da cəmi 12K-dir. 12K bərabərdir 48'ə. K alınır burada 4. Bizdən kəsişmə soruşur. Kəsişmə 3K-dır. 3 dəfə 4 nəticə olacaq 12. Yəni burada doğru cavabımız 12'ye bərabərdir. Dördüncü sual. Alfa, beta, gammanı verib 5, 4, 6 nisbətində və A da B'yə paraleldir. Gammanı soruşur. Burada bu üçünün cəmi 360'dır. Üçünün cəmi 360'dır. Bunu əzbərdə yazmaq olar, amma əzbərsiz də yazmaq olar. Əzbərsiz. Deməli alfamız 5K'dır. Beta'mız 4K'dır. Gamma da 6K'dır. Üçünün cəmi bizə verir 15K. 15K. Bərabər 360'a. K alınır buradan 24 dərəcə. K 24 dərəcədir burada. Bizdən gammanı soruşduğu üçün 6'nı da 24'ə vuranda
Cavab olacaq 144 dərəcə. Yəni burada doğru cavab 144 dərəcədir. Bu əzbər yoludur. Bu hardan çıxır onu da göstərmək olar əslində. Bunu biraz uzatsam bu şəkildə. Bura olacaq 180 çıx alfa. Burada olacaq 180 çıx gamma. Bayaq da göstərdim ki, bu bucaq bunların cəmidir. Yəni beta bərabər bunların cəmi. Alfa ilə gammanı betanın yanına keçirsəm və alınacaq 3-ün cəmi 360. Bayaq o birisini göstərmişdim. Daha ona görə yazmadım. Qalsın bu qədər. 55. X kub çıx 64x. Çox əllisini vurğuları A. X kvadrat çıx 2x çıx 48 çıx əllisini vurğuları isə B çoxluğunun elementləridir. Çox əllisini vurğulara ayırın və Euler-Venn diaqramında qeyd edin. X kubu çıx 64x bərabərdir. X-i çıxardıram. Qalır x kvadrat çıx 64. Bu da bərabərdir. X vurulsun. X çıx 8. X plus 8. Bunu yazdıq. Keçirik digərinə. X kvadrat çıx 2x çıx 48. Bu da bizə verir x çıx 8 vurulsun x plus 6. Baxırıq hər ikisində ortaq olan x çıx 8-dir. Deməli x çıx 8 kəsişmədədir. X ilə x plus 8 yalnız A-ya daxildir. X plus 6 da yalnız B-yə daxildir. X plus 6 da buradadır. Soruların izahı bu qədər. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın.